Bugün saat 12-də Vətən Müharibəsi şəhidlərinin xatirəsi ölkənin bütün ərazisində olduğu kimi Gəncədə də bir dəqiqəlik sükutla yad edilib. Şəhər sakinləri şəhidlərimizin ruhu qarşısında baş əyib, onların xatirəsinə hörmət və ehtiramlarını ifadə ediblər. Bugün mənim şəhidlərimizin anım günüdür. Onları bir dəqiqəlik sükutla yad eləməyə gəldik. Mən də özümə borc bildim bugün burada olmağı. Bu savaş nəinki torpaq savaşı, bu savaş qeyrət savaşıydı, bu savaş hünər savaşıydı. Allah bizi bu savaşdan uzaq çıxardan şəhidlərimizə, ordumuza dayaq olsun, şəhidlərimizin ruhu şad olsun. Allah şəhidlərimizə rəhmət eləsin, bütün şəhid atalarının, şəhid analarının qarşısında diz sökürəm, baş əyirəm. Allah xalqımızı qorusun. Gəncənin Heydər Əliyev meydanında baş tutan anın mərasimində dövlət bayrağı endirilib. Nəqliyyatın hərəkəti dayanıb, avtomobillərdən səs siqnalları verilib. Şəhərin Şah Abbas Cümə Məscidində, Aleksandr Nevski Rus Pravoslav Kilsəsində və Yahudi Dini İcmasının yerləşdiyi evdə anım mərasimləri keçirilib, şəhidlərin ruhuna dualar oxunub, yaralılara şəfa dilənib.